Yeri gəlmişkən qeyd edeyim, telestadion səhifəsində yaza bilərsiniz və yazırlar Avara Cəfərov, aparıcıya sualım var, cavab versin. Futbol haqqında nə qədər məlumatı var? Adım İqbaldır. Avara Cəfərov, hər halda mən düşünmürəm ki, buna görə kiməsə hesabat verməliyəm, amma hər halda kifayət edir, yəni futboldan danışmağa kifayət edir. Tottenham Liverpool maçından danışacağıq. Maraqlı qarşılaşmadır. Hər iki komanda desəm ki, qeyri-stabil oyun sərgiləyir, heç də yanılmaram. Həqiqətən də bu mövsüm elədir. Nə baş verir klubda, bu artıq daxili işlərdir. Nə gözləyirsiniz? Siz nə gözləyirsiniz qarşılaşmalardan? Bu Tottenham Liverpool oyunu hər zaman ən azından mən Tottenham ilə Liverpoolun öz aralarında keçirdiyi son 5 oyunu izləmişəm. Bu oyunlarda mən 3 top, 4 top aşağı oyun görməmişəm. Həmişə bu iki klubun oyunu bol qollu keçir. Tarixçəyə də baxanda Liverpoolun 4 oyundu Tottenham Liverpoolu məğlub edir öz meydanında. 4 oyundu məğlub edir. Bu oyuna, yenə bu oyuna nəsə proqnoz vermək çətinlik çəkirəm. Eyni güclü komandaların oyunudur. Burada ancaq bol qollu bir oyun görsənir. Kimin qalibi gələcəyini isə onu deyəmərəm, amma bol qollu oyundur. Səhv etmirəmsə, Adibayorun da xidmətindən istifadə edə bilməyəcək Tottenham, eləmi? Və bu bir qədər də məsələni qəlizləşdirir. Cavid, nə gözləyirsən maçdan sən? Belə, yəni, çox bir maraqlı oyun olacaq. Bu, elə demək olar, komandaların adından bəllidir. Liverpoolun demək olar, mən yəni, bu sezon biraz belə deyək, oyunundan baş aça bilmirəm, baş çıxarda bilmirəm ki, necə oynamaq istəyir. Amma bu o demək deyil ki, Liverpoolu zəif bir rəqib kimi qəbul edəsən. Amma mənim fikrimdə sevinən tərəf Tottenham olacaq. Mənim üçün ən riskə uzaq gözlənti birinci hissə bərabərliyidir. Hər halda düşünürəm ki, yenə də vəziyyət 45-42-ci dəqiqədə korlanmaz və hər ehtimala qarşı ilk hissə üçün bərabərlik düşünürəm, bu mənim təxminimdir.